Bu gün Bakının Sovetski məhəlləsinin sakinləri etiraz aksiyası keçirib. Sakinlər növbəti köçürülmə prosesindən narazılıq edirlər. Onlar evlərinin sökülməsinə və bunun qarşılığında onlara hər kvadrat metrə görə verilən pula etiraz edirlər. Etiraz aksiyası zamanı əraziyə polis əməkdaşları da cəlb olunub. Hazırda ərazi tam polis nəzarətindədir. Kanal 13 olaraq aksiyanı işıqlandırarkən polis əməkdaşları çəkilişə mane olmağa cəhd etdi. Lakin aksiya iştirakçıları buna imkan vermədilər və onlar kənarlaşdılar. Kimin verir? Götürürsən, götür, götürmürsən, pulu depozitdə dondururuq. Məhkəmə ilə polislə hədələyirlər. Sizi? Bəli, bəli. Dondururuq, olan pul budur. İstəyirsiniz götürün, istəyirsiniz götürməyin. Bundan artıq vermirik. Kompensasiyanın adını çəkəndə belə bir qanun yoxdur deyirlər bizə. Onlar özlərini qanun hesab edirlər, mən belə deyirəm. Biz niyə gəlib orada-burada qalmalıyıq? Ömür boyu şəhərin mərkəzində qalmışıq. Şəhərdə yaşamışıq, şəhərdə böyümüşük. Atamız, anamız orada böyüyük. Şəhər adamlarıyıq. Biz qalmışıq burada, oradan-buradan gələnləri yığırlar binalara. Biz şəhər adamı qalmışıq burada. Bizə apar batırlar masazıra, lökbatana, nə bir məktəbada. Şəhər adamı mən gəlib orada-burada niyə qalmalıyam axı? Mənim bir oğlum var. Özüm bir 24 kvadratım var. Sabah mən oğlumu evləndirdim. Mən oğlumu yanımda saxlayacağam, gəlinimi yanımda saxlayacağam. Bəs danışanda deyirlər ki, müsəlmanıq, əyibdir hər şey. Bəs bu elə burdan götürün də. 1500-lə biz nə edəcəyik? Nə edəcəyik 1500-lə? 1500-lə nə ev alacağam mən? Mən şəhərdə doğulub, mən şəhərdə boya başa çatım. Atam burada rəhmətə getsin, burada boya başa çatsın. Mən gəlib orada-burada niyə qalmalıyam? Rayondan gələn adamlar incinməsinlər. Rayondan gələn adamlar gedir qalır binada, Sovetskidan cəmaat olacaq. Amma biz Bakıda yaşayıb, biz artacaqlar məktəbada, Masazıra, Hüsana, Lökbatana. Mən niyə gəlib orada-burada qalmalıyam? Bəs sizə 20% kompensasiya verirlər əlavə? 20% kompensasiya heç şey yoxdur. Heç nə yoxdur. Bir kvadratı budur. Alırsan, bax budur. Alırsan, al, almırsan, düzəl yola çıx get. Neyinizin elə? Biz sənə verən pul budur. Və siz o pula nəsə mənzil ala bilirsiniz özünüz? Ay qoğlum, meyvlər 30-80 minə, 100 minə. Mənim nəyim var, qoyunum var, inəyim var, öküzüm var. Mən apam satım, gedim binada ev alım. Neyimiz var? Bir məşirik, bir Məmməd nəsir. Biz özümüzə burada boya başa çatdıq, dik nəsə alaq, nəsə eləyik. Mənim 52 yaşım var, mənim 52 yaşım, 28 yaşında oğlum var. Mən oğlumu evləndirəm, sabah bir otağa gəlini necə gətirim? Qaynana yanda gəlin yaşayar. Qaynana gəlinlə bir yerdə yaşayar. Oğuldu məhz qaynana, mən bir otaqda bu necə qalın? Bəs sizin pulları hansı orqan vermir? Orqan deyəndə ki, komissiya verirlər. Maliyyə, maliyyə. Əsas maliyyədir. Ay oğlu, mənim özümə 36 min pul düşür. Mənim özümə 36-37 min pul düşür. Mən 36-37 minə harada gedim nə alım? Şəhər adamıyam, Bakı əhliyəm. Sovetskinin özündə yaşayan adamam. Mən gedim 36 minə harada nə alım? Oturmuşuq da. Tölə gedim alım, tölədə yaşayım. Onun onun cındırxanalarında yaşayam. Olmaz da, müsülmançılıq belə müsülmançılıq olmaz. Mənim oğlum 55 kvadratım var. Ayın avqustunun 12-sində getdim. Maliyyədən orada bir yığın adam oturur. Bir dənə maliyyədən bir nəfər şəxsdir. Adını çəkmirəm, maliyyədəndir. Hamı bilir o kimdir. O dedi ki, ayın 12-sində mənə ki, pula qol çək. 43.500 pul düşür sənə 29 kvadratına. Dedim mənim aşağıda evim var 25 kvadrat, 2 metr 15 santim hündürlüyü, 25 kvadrat sahəsi. Ora mənim qızımın evidir. Başsız xanımdır. 39 yaşı var. 3 dənə də uşağı var. Uşağın biri yanımdadır. 2 oğlu bir qızı var. Bəs mənim bu qızım ailəsi yoxdur. Da başını ailə başını itirib. Harda qalsın? Dedi ki, mən bilmirəm. Götür özü onunla apar. Dedim axı bu qızımın ailəsidir. Mən oğlumla yaşayıram. Mən oğlum da xəstədir, iş qüvvəsini itirir. Mən kimlə yaşamalıyam bəs? Oğlum vermədi. Dedi ki, xanım, səni verirəm məhkəməyə. Məhkəmə ilə məni şantaj elədi. Mənə bir həftə vaxt verdi. Dedi, bir həftə fikirləş gəl. Gəlib qol çəkməsən verirəm məhkəmə. Məhkəmə də hardadır? Nəsimi rayonunda. Yasamalda yaşayır. Nəsimiyə verirlər. Mən də valla qorxdum o şantajdan, ayın 17-si getdim, nə qədər ağladım, xahiş elədim ki, bu üç uşağı nəzərə alın, başsız uşaqdır, iki dənə oğlan uşağı, 15, 13, 8 yaşında. 5 ildən sonra siz bu oğlan uşaqlarını əsgəriyə aparasınız. Bu uşaq qayıdıb, ana kirayədə yaşadığı evə mi qayıdacaq? Bəs bunun anası kirayədə qalsın, hara çıxsın? Mənzildir, 25 kvadrat az deyil. 2003-cü ildə mənim qızım evimin aşağıntısını düzəldib, vermişəm ona yaşayıb ailəsini. İndi ailə başçısı yoxdur.
Bu cavan gəlin hara getsin? 180 manat ayda pul alır, akademiyada işləyir qızım, laborant işləyir. Ay sənə qurban, xahiş edirəm, mənə bu sözlərimi kəsməyin. Olduğu kimi çatırım. Prezidentə telegramı vurdu qızım. Mehriban xanıma telegramı vurdu qızım. Bugün məktubların cavabı gəlib ki, sizin prezidentə xanıma vurduğunuz cavablar bizə gəlib, icra hakimiyyətindən gəlib. Həmin icra hakimiyyəti yazıb göndərib ki, siz ücə pula qol çəkirsiniz, heç nə düşmür sizə. Necə bəyəm, qızım aşağıda yaşayır, hal-hazırda yaşayır. Xahiş edirəm, gedin, həmən otağı çəkin. Vermirlər. Həmən adamın ki, o sizə bunu deyən adamın adını niyə çəkmişsiniz? Adını çəkin, Cavanşir Yusubov, maliyyədən. Maliyyə naziri ilə oturur. Yanında oturanların oğlum, heç kəs danışmır. Mən xahiş edirdim ki, burada bir yığın kişi oturubdur, xahiş edirəm. Axı bu aşağıki evi yazanda, ev çəkiləndə xahiş edirəm bir-birimizə möhlət verir. Evi çəkəndə Şəki evi oğlum yazdılar ki, yaşayışa yararlı evdir. Uzun müddətdir. 100 ilin evidir. 100 ilin evini ev saymadılar. 90 santı barı var. Taxta evləri amma 1500-dən pul hesabladılar, verdilər. Nətər olur? Nətər olur? 100 ilin 90 santı eni olan evlər ev sayılmır. Taxtadan tikilən evlər ev sayılır. Niyə belə oldu? Niyə bu haqsızlığı mən götürəmirəm oğlum? Mən də qızıma çadır hazırlamışam. Prezident aparatının qabağında quracam. 3 uşağı da tökəcəm içinə. Əlimdə də bir ağac alıb, özüm də qorxucu olacam onlara. Mən o puldan da, 43 min puldan da atqaz edirəm. Mənim kvadratım 30 kvadrat, 29 yazıb. Nə pilləkənimi salmayayım, nə qladovkamı salmayayım. Hesaflayın, 29 kvadrat nəyini hesaflayın. 400 manat maşın pulu düşür. Xahiş elədim, mən ağladım, dedim Cavanşir müəllim, o 400 manat maşın pulunu ver. Mən heç olmasa özüm köçüm. Dedi ki, JK deyərəm, sağ maşın verər. Çox danışma. Deyirəm, mən niyə gedib JK-dən yalvarın, yolçuluq eləyim? Mən pulumu kəsdilər, öz kvadratımı da kəsdilər, narazıyam. Mən o pula nə olsun qol çəkdim, mən qorxumdan çəkdim ki, məhkəmədə sürünməyim. Narazı çəkdilər. Bəli, məhkəmədə məni qorxu, şantaja tuturlar. Şantajla işləyirlər. Bir adam danışmır o adamla başqa. İndi bax, mən də qalmışam zəlil formasında oğlum. Gedək bizim evi çəkin. Valla, üç uşaq, bir də 39 yaşında cavan gəlin, çölə tutuluyurlar. Mən o cavan uşağımı, bu üç nəvəni kimə tapşırım, yedim mən? Hara yedim mən? Mən neçə ildir buradayam? 67 yaşım var, az yaşım yoxdur oğlum. Yaşaya bilmirəm mən bunlar, siz mən sağlamışam bunları görbəliyinə. Mənim qızım bax, özünə intihar eləmək istəyir. Deyir, ayana, belə bir deyir, bu prezidentin bunları tutduğu işdə xəbər varmı? Axı, cənab prezident dedi ki, sabəz ki, cəmatını incitməyin, şəhər cəmatıdır. İncitməyin, budur bunların, budur prezidentə qoyulan, prezidentin sözünə qoyulan hörmət. Qoymurlar. Mehriban xanıma telegramma vurur qızım. İndi cavab gəlib bizə ki, siz pula qol çəkmişsiniz. Onu mənə icra hakimiyyətini göndəribdir. İcra başçısının mavini Xalid müəllim. Niyə yazıb göndərir? Bu şantajdır oğlum, şantajdır. Bu valla şantajdır. Yolun o tərəfini, bir dəqiqə xanım, yolun o tərəfini alanda Allah rəhm, belə nətə diriyə deyir, rəhmət var ölüyə də. O gedən icra bacısına min rəhmət, Səməd müəllimin Allah canını sağlar. Heç kəs orada narazı yola salmadı. Amma bu tərəfə gələn təzə icra bacısı bizi yıxıb sürüyür. Yıxıb sürüyür, belə başımızı kəsib tulluyur. Bizdən 50 metr yuxarını şirkət alıbdır. Şirkət... Bir dəqiqə, xahiş edirəm. Şirkət 2500-dən pul verir. Səndən 2500-dən istəmirəm. 2000-dən istəmirəm. Kvadratım 55 kvadratdır. 1500-dən ver, qoy qızım da uşağınla gelsin ev alsın, mən də ev alım. Vermirlər oğlum, evimin yarısını verdilər, yarısını da əlimizdən aldılar. Mən sözümü kimə deyim, sizə qurban olun, bizə kömək edin. Şəxsən mənim qızıma, cavan gəlindir. Bax, üç uşaqla ara gelsin, kimin evinə gelsin, sığılsın. Hamıya kömək edin, kvadratları kəsirlər. Heç kimin kvadratını düzgün vermirlər, heç kimin. Hamı, xahiş edirəm sizdən. Çox sağ olun. Kəsirlər cəmatın pulunu. 1500-dən sizə versin də 1500. Gətirir 60 min manat yazıb, gətirir 45 min manat mənə pul verir. Elə şey olar. Niyə 60 min yazıb, 45 min verir? Mən balkondan sorulsun da. Niyə? Deyir ki, balkonu 800 manatdan verirəm. Bir de hamamı belə. Hamamı belə? Hamısı bir qiymətə yazıb. Neçə minə qol çəkmişsiniz? Neçə minə qol çəkdirsiniz? Heç qol çəkmədim, çıxdım bayra. Məndən başqa da bir neçəsi elə olur. Mən getdim, aha, bir dəqiqə. Mən oraya getdim yoldaşımla.
Mənim tədqiqim var idi, danışa bilmədi. Mən danışdım, xahiş elədim onlara. Hara getmişdiniz? Yalvardım, biz mənim 4 aylıq, 2 oğlum kirayə qalır. Dedan, qulaq. 2 oğlum kirayə qalır mənim. Ev yoxdur da, qızım boşanıb gəlir bir dənə uşaqla mənimlə. 58 bizə pul yazmışdılar. 58 ilə mən nəyim? Adam başına 14.500 pul çıxır. 14.500 ev almaq olar qızım. Ha, almaq olar. Sovet günü özü də mərkəzdə yaşayırıq. Nəyə görə? Nəyə görə bizi? Bir dəqiqə verəcək. İnci bizim nə oldu? Mən sənə sual veririk ki, o 36 minlə biz üçün ev alırıq. Verirəm 36 minlə sizə. 12 bu ayda. İstəyirsən elə. Bu da icra hakimiyyətinin sədri oldu. Onlar başqa şey elə bilmərik dedi. Abi nə iş olmaz. Heç nə bir otaqlı evi 60 min, 65 min. Gör bunlara nə tər hökm verilib ki? 5 nəfərdir. 100 kim yanıb olanlar? Gör bunların arxasında kim yanıb ki? Bunlar özbaşınalıq belə işdə hərəkətləri. Get o məhkəmə. 5 min puldan kəsəcəklər. Mənim pulum olsaydı mən məhkəməyə verərdim. Elə bir tər öz başıma kərə qılardım. Bu bir. İkincisi də hara gedirsən öz başını alırdı. Bəli. 12 baş ailəyə. Bizi sürüyürlər də, Sovetski cəmaatını bir sözlə sürüyürlər. Gəhər bir 12 baş ailəyə. 5 dənə nəbəm var. 58 min pul verir. 58 minə 12 4 ailəni hardan tərif alıb. Ala bilmirsiniz deyə. Yox, yox deyə. Ala bilmirik. Onlar o kişiyə getdilər. Ala bilmirik. Düşdük o kəndə, bəlkə bir yerdə iki otağı 15 minə olmasa alaq. Sən nə də 30 mindən aşağı düşmədilər. Xırdalarını gəldi. 99% bu problemlərlə üzbəüzdür. 99% ya məhkəmələrdədir. Məhkəmələrdə də nə ilə əlaqələrdir? Bu mülki məcəllədə ki, o vərəsəlik haqqında o şey maddə var. Mən bilmirəm hansı maddədir. O maddəyə uyğun şəkildə indi qohum ağrəbə tanış bilir. Gəlir hamısı pay istəyir. Nə edir? Yaşadı, yaşamadı orada gəlir pay istəyir. Sizin evin qohumlarıdır. Yəni qeydiyyatda olan. Bizim qeydiyyatda deyil. Qeyd heç bir qeydiyyatda deyil. Sadəcə olaraq o məcəllə pasvalet edir ki, həmin şəxslə gəlsinlər oradan pay istəsinlər. Bu bir problem. Başqa problem də ki, bu komissiya ilə bağlıdır. Komissiya istədiyini eləyir, istədiyi şəkildə. Xoşun da gəlmir, deyir, da polisə deyəcək 4000 manat bayra. 5000 ondan kəsəcəklər. Şikayət edəcəksiniz 5000 manat. Müraciət eləmişik ki, bizim hələ ki, mülkümüz məhkəmədədir. Hələ məhkəmə ilə qutara bilməmişik. Bu məhkəmədən sonra bu məhkəmədən niyə belə incidirlər də? Bir dəfəlik bu qərar qəbul olunmur ki, burada kim yaşayırsa, onun kvadratı nədirsə, ona da həmin pulu versin. Problem sizdə hansı aylardan başladı? Problemlər şey bildim ki, artıq həyətdə başqa bir adam ki, qeydiyyata düşürür, şey pay istəyir. Ondan sonra başladı məhkəmələr. Bu məhkəmə olmaz. Milli Məclisə müraciət elədim ki, bu mülki məcəllədəki o maddənin düzəltsinlər, dəyişikliyi eləsinlər, nəsə bir cəmaatın xeyrinə uyğundur. Kim yaşayırsa, onu da versinlər də bunu. Yoxsa qalmış o məhkəmələrin yolunda, komissiyanın yolunda. Komissiya göndərir ora, icra hakimiyyətinə, ora mən müraciət edir, bura mən. Harada müraciət edirsən, suya məşdur gəlir, get başqa instansiyanı göstərir. Qalmış o belə gülün salındı. Bir dənə sual verdi, mən çox danışmadım orada. Parlıq aldım. Ya bağlısında, ya ki var orada. Yaxşı, bu nəvələri mən neyim? Deyir, körpələ sayılmır. Dedim, necə sayılmır? Prezidentimiz hara gedir, Mehriban xanımla uşağı götürüb öpürlər, uşaqlarını alırlar. Deyirlər ki, bunlar bizim gələcəyimidir. Əgər bizim gələcəyimiz o uşaqlardırsa, onu mən torpaq altında düz qoyum. Ya harada köllərə qoyum. Bak, heç bir də özüm də vətənpərvər qadınam. Mənim gedin evimin üstündə bayraq dalğalanır. Lələ Təpə yüksəkliyi alınanda mənim Tapqaraqoyunlu kəndim azad olunan günündən 3 il 2015-ci ildə mənim evimin üstündə indi gedin çəkin bayraq dalğalanır. Mən vətənimi sevən adamam, xalqımı sevən adamam, prezidentimi sevənəm, onun xanımına qurban olum, onu sevənəm. Mənim prezidentimin bu işdən xəbəri yoxdur, oğlum. Yoxdur ki, 3 uşağı çölə tullayır. Mənim nəvə, mənim qızımdan deyir ki, ordel, bu qıza orada jek mənə şey nə çəkiyot çəkdi verdi. Təsdiqlədi ki, bura yaşayış evidir. Yaşayarsan. Deyir o heç nədir. Tikdə bir şeydir. Mənə sənət çıxar. Deyirəm axı bu mən propiska ilə yaşayıram. Sənət nə vaxtdan Sovetskidə sənət olubdu? 80% adamın sənəti yoxdur. 100 ilin evləridir, uçuq evlərdir. Hamı qeydiyyatla yaşayır. Hamı da sənət Sovetskidə. Bax təhlik. 1500-dən bizim kupçamız da var, ata evimizdir. Sərancamım var, aidicə sərancamdır. Mən ümumiyyətlə pul vermirəm. Yoxsa üstə verir aşağı
uşağı vermir. Aşağı gebe kızıma vermir. Deyir ki, küpçe çıxar. Ay 3000 küpçeye pul istəyirdilər onun bundan qabaq. Mən imkanım yoxdur. Aha dedi. Bax məsəl üçün bir nəfər burada yaşayır. Dədə baba yurdunda bir otaqlı evdə yaşayır. Sabah bu ailə həyatı qurur. Bu evini bir balaca artırır ki, yaşayayım da. Sabah övladı olur, nəvəsi olur, nəticəsi olur. Ev genişlənir. İndi deyir ki, sənin o dədə babadan olan balaca bir dənə kvadrat o pulu verirəm, o ətrafdakılara vermirəm. Vermirəm. Bu asan xidmət avtomobilləri var, rayonlara gedir, sənədləşdirirlər evləri. Həmin o avtomobildən birini də salsınlar bu Sovetskiyə, gör, buranın 80%-ını. Amma ölçəndə elə deməmişlər, ölçəndə dedilər ölçəndə ki, ölçəndə nə var, onu ölçüblər. Elə ki, ora gedirsən, ora elbə qurtlar vahisidir, oturublar belə 15 nəfər. Vermədilər. O başqilə sualları verirlər. Bir nəfər danışır. Bir nəfər də danışır, sənə oturub qulağı asırsan, amma da deyir, xoşun gəlmiş belə deməyib də. Prezidentimiz deyir ki, hamını razı yola salın. Heç kəsi incitməyin. Amma o demişdi ki, kim harada yaşayırsa və onun tikilidir, qeydiyyatdadır, qeydiyyatda dör həmin o ərazilər, hansıla əlavə tikirlər, olan hamısına pul veriləcək. Verilmiş. Abid Şərifov getdi, icra başçısı getdi, bu İbrahimin Allah ölənlərini rəhmət eləsin. Valla bu gəlirdi, somusa cəmaatın arasına girirdi, neynirdi, düzdür, söyürdülər, mənim neynirdilər, təqdir edirdilər. Amma yenə də gəlirdi. Bu vaxtı ümumiyyətlə gedirdi. Köhnə başçı deyirsiniz buna yaxşı. Buna yaxşıydı, valla yaxşıydı. Səməd İslamov, o tərəfi o köçürdü. Buranı indi bilmirəm kimlərdir, tanımır, qadlarını da bilmirik. Valla bilmirik. Öz vəzifələrindən istifadə edirlər da. Oğlum, ayın 5, oğlum, 19-a bilmirəm ki, həftənin birinci günündən 15 günü məzuniyyətə gediblər. Hamımız dökülüb onu gözləyirik. Məzuniyyətdən qaysınlar. Ay siz nə iş gördünüz məzuniyyətdən? 15. İndi bax qalmışıq belə, zulümdə. Mən neyiniyim, hara gedim ay oğlum? 3 uşağı turluyum, özüm gedeyim arasa. O pul ayrılığı bax, faktiki büdcədən bu pul ayrılığı verilib icra hakimiyyətinə ki, cəmaatı razı salın. Cəmaatı razı salmaqdan, narazı salın. Siz onda bildirirsiniz ki, yəni belə çıxır ki deməyinizdən, icra hakimiyyəti sizin pulağınızı mənimsəyir, elə olur da yəni. Belə çıxanda belə çıxır da. Hansısa bir hissəsini vermirsən. Vaxtında gəldilər, ölçdülər, biçdilər. Hamısını qeyd elədilər. Dedilər ki, bunların hamısına bu summada verilir. Mən başa düşürəm. O şey, navesə başqa pul verilir, pləkana başqa summa verilir. No, sənin jilo yaşadığın evə buna verilməlidir. İndi gəlirlər ki, yox, bu orada yoxdur. Yaxşı, bu orada yoxdursa, bu 99% cəmaatın sənədləri yoxdur. Bu sənədi yoxdur, onda asan xidməti gətirin, dediyin ki, Sovetskiyə, cəmaat da alsınlar, kufçəyə. Yaşayış nə tərtisə eləsin, alsınlar. Əlavələr də yəni. Əlavələr də əlavə eləsinlər. Çünki bir yerdə həmişə əbədi bir yer qala bilməz. Yox, qanunla, bu başa kişi Krapski ilə yetmişdir. Evlə hesablayır, ev kimi hesablayır, hamı verməlidirlər. Amma bunlar tutaq kimi hesab edirlər, kim nə istəyir, onu götürsün. Bakıda da burada, bakılılar danışsın, bakılılar danışsın, burada yaşayanlar danışsın. 83 yaşı var. Oradan buradan gələnlər danışmasın, Bakıda yaşayanlar danışsın, Sovetskidə yaşayanlar danışsın. 1500-dən bizə sərf eləmir. Mən açıq deyirəm, mənə necdir, mənə 1500 sərf eləmir. Bir otaqdır, bir kuxnadır. Mən sabah oğlu evləndirim. Harada saxlayacağım? Kimin evində saxlayacağım? Düzdür. 1500-dən nə almaq olar? Bir tövlə, gedə, yaşa. Şəhər adamı mənə atırmasaz, mənə atır, lötbatana, get özəndal. Mən Sovetskidə yaşayacağım, gel orada, burada ne yapayım? Yox, şəhərdə yaşayırıq da ən azından, düzdür. Biz gedək kətdə qalaq, iş yerimiz şəhərdədir. Marşrutu qaldırıblar, biz gedib o nətər gəlin, məktəb hamısı buradadır. Biz nətər ev tikim də. Təzə gəlmişsən də, amma əslində Bakı adamı özü danışmalıdır. Burada yaşayanlara 1500-dən pul verir. Hamımızı nəsir edir. Onu deyim, mənə ayıq, hamı Azərbaycanlıdır, amma ki, burada yaşayanlar danışır. Təkətən öz dərdim. İndi mənim dərdim başqadır. Bax, bu binanı görürsünüz. Aha, bu binanı. Bax, yaxşı, bu bina mənim övüm üstündədir. Düz üstündədir. Eşlisiniz. Bu, təzə şirkətə baxın. 12 ildir. 3 ay qalmış, götürdülər ələlilər jək. Yaxşı, bunu niyə elədilər buraya? Şirkətdir də burada, o qalıb. Şirkətin pulu ilə biz alaq. İmin götürdülər, fırlatdılar ki, ona 1500 martdan pul versinlər. Axırda da ki, özləri, nə maşinatı qoyub, hamısı maşinlik oturanlar orada. Hamısı maşinlikdir. Vallıq, bir deyərim sizə, hamısı maşinlikdir. Axırda ki, bana köçüləndən sonra pulları böləcəklər. Quldurdular da, quldur. Besirəmiz, bax, gəlin, bax, bu bina düz mənim ömrümün üstündədir, bax. Bir dəfə uçuldu əməndəsi, yanmışdı. İkinci mərtəbədir.
altdakilər o 1918-ci ildə oranı mənim babam alıb, kağızı da var, kürtçü də var əlavə. Heç kimi baxmır ki, gedirsən, bir ara gedmişəm ora oturub, hə, nə istəyirsən? Dirəm, bağışlayın, daha görürüm ki, belə nə istəyirsən? Səndi bura niyə gələrlər? Bax, bələsən də oğlum, bizim başımıza bax, belə oyunlar gətirir. Bax, bu şirkətdir də, Xəzər şirkətdir. 3 ay qalmış. Hamını razı olsasın. Hamının 2 dənə uşağı var, 3 dənə uşağı var. Elə ailə var ki, heç oğlanları evləndir ki, ev yoxdur, şəraiti yoxdur. Makina bir dənə güvəndiləri buradır. Hökumət razı olsasın, hamı işin görsün də. Bizə verəcəklər 1500 manatdan. Özləri aformət edəcəklər onu 2500-dən 3000-dən. Maşiniklə böləcəklər o pulu orada. Burada tapbaza döyür bu. Buna lazımdır yaxşı prokuraturanın işçiləri yaxşı gəlsinlər, yoxlasınlar. Bax, ha qəzəb belədir. Mənə deyir ki, gedinən icra hakimindən kağız alınır ki, bu şirkət baxır Xəzərə. Baxdan eləyirlər. Baxdan eləyirlər. Pişman oldum, qalxmağa təzədən düşdüm aşağı. Allah razı olsun sizdən. Onlar gəldi, dərdimizi söyləyir. Qarabağ əllidir. Birinci qrup Qarabağ əllidir. Canını qoyub. Torpaqların uğrunda, vətən uğrunda. Torpaq uğrunda canımızı qoyanda yaxçı idi. İndi kiməsə 2500-dən verirlər. Ay sağ ol. Kiməsə 1500-dən. Şimdi evlə təmin eləyiblər. Deyəm, ayrı seçkinlik idi. Yoxsa nədir, başa düşmürəm mən. Başa salan olsun da bizi də, başa düşmürük. Deyin ki, siz qara adamsınız, sizə palojindir. Onlar ağ adamdır, onlara palojindir. Onları kim bilir? Bu nə deməkdir? Bir sözdən Sovetski cəmaat əzəcək. Cəmaat, mənə verdiyi pulla, mən lazım olan, o boyda torpaq qalır orada deyil, torpağa pul vermirik. Niyə görə vermirik? Ulu babamız qızıl pullarla alıb, torpağa alıb. İndi də deyil, torpağa pul vermirik. Xeyr olar. İçin gidərik. Bunu eləyəndə biz əməli eləyərlər ki, cəmaat narazı... Cəmaati narazı salmaq olmaz. Ancaq razılıq yolu ilə. Razılıq yolu ilə. Bu kim eşidir, eşidmir, hara gedəcək bu, mən deyirəm. Razılıq yolu ilə. Sonra deməyəcəksiniz, deməyin ki, ay filan oldu, beş məkan oldu. Bak, deyirəm, bu başdan deyirəm. Həyətə gəlib, torpağı saymadılar. Görün, nə oyuna çıxardı deyəm mən. Mən onsuz da bezmişəm. Bir ayağım gördədir. Mənim uşaqlarım var. Orada, onlar harada yaşasın. Harada alsın, alsın. Kimsə Novostroykada ev alacaq. Mən gedib masazıra çıxmalıyam. Xeyr olar. Ömür boyu şəhərin mərkəzində yaşamışıq ki, gedək kəndlərdə yaşayaq. Atalarımız, babalarımız bütün doğru. Elə eləsinlər ki, cəmaat razı qalsın. Bir ailədə bir dənə uşaqlar birləmək olmur. Olmur, xeyr. Prezidentimiz bir belə əhalinə istədiklər kimi məbləğ verirlər, pulları kəsirlər. Prezidentin əyilmə olmaqlar edir. Pulları kəsirlər. Hələ vaxtım onlara. Üç günü qalıb. Niyə? Özlərin ciblərinə istəyirlər. Bu komissiya. Özlərin ciblərinə. Yalnız ciblərinə. Üçlərin qoyduğunuz uşağım var, kızım var. Uşaqdan danışa bilmək. Evləri. Üçün də yazılar. Niyə olmur, danışın. İkisinin də əri ölübdür. Heç mən neyini bunlar üçün mən harada ev alım? Harada ev alım mənim uşaqlara? Demək istəyirəm ki... Demək istəyirəm... Можно по-русски, да? Я что хочу сказать. Два года тому назад Абид Шарифов от имени президента обещал всем, что у кого маленькая квадратура, тому дадут квартиру. Эти обещания куда ушли? В воздух? Наверное, президент этого не знает. Теперь дальше скажу. Наверху улица Куткашенлы. Значит, им дали по 2500, некоторым по 3 дали тысячи. Внизу, где Кёйнагамам, два года тому назад, когда ломали,
Им тоже более-менее по 2000 дали, и квартиру давали, и там и деньги давали там на перевозку, и туда, и сюда. Все. Более-менее удовлетворяли их потребности, как сказал президент. А у нас теперь что получается? У нас получается произвол. Кто что хочет, то и делает. Мы остались. Маленькая квадратура. У меня соседка живет рядом, подо мной. Наверху я. Маленькая квадратура у нее. Маленькая квадратура у меня. Другая соседка здесь жила рядом. Два сына. Муж и жена. Там 10 квадратов, не знаю, 11 квадратов. И у меня тоже не больше. У меня где-то 18. Мы даже не знаем. Они приходят, измеряют квадратуру, и они нам не говорят. Мы не в курсе, какая у нас квадратура. Мало того, они нам не дают по той, как положено, как президент говорил, они нам не дают такую сумму, компенсацию не дают. И мы остаемся на улице. Мы остаемся на улице. Ту сумму, которую они дают, мы не в состоянии нигде купить. Мы бакинцы. С моего, например, балкончика весь город Баку виден. Я живу в Баку сколько лет. Отсюда мы все, вот все пусть скажут, 15 минут нам спуститься до города. А сейчас нас отправляют, Аллах белишь, куда? Чехеннам. Мы даже не знаем, куда. И теперь получается так, что, в общем, произвол. Полный произвол, понимаете? Я думаю, что президент этого не знает. Я от имени всех женщин и всех жителей Советской, я прошу Мехрибан Ханум, чтобы она посодействовала нам, чтобы она помогла. Я думаю, что она поможет нам. Мы уверены все, что она нам поможет. Вот.